Hər il ekonomistin qapaqları həm diqqət çəkir, həm də geniş müzakirələr yaradır. Bu qapaqlar sadəcə jurnalın illik üzdükləri deyil, qlobal iqtisadiyyat, siyasət və texnologiya haqqında simvolik mesajlar daşıyır. Qapaqların məşhurluğu onların vizual dili ilə həm aktual, həm də gələcəyə dair proqnozları birləşdirməsindən irəli gəlir. Hər bir element, fiqurlar, obyektlər və simvollar müəyyən bir tendensiyanı, riskləri və ya potensial dönüş nöqtələrini əks etdirir. Bu səbəbdən hər il qapaqlar həm siyasətçilər, həm iqtisadçılar, həm də media tərəfindən diqqətlə analiz olunur və geniş rezonans doğurur. Elə biz də bu buraxılışımızda ekonomistin 2026-cı il üçün yayımladığı jurnalın üz qabığından danışacağıq. Ekonomistin 2026-cı il üçün qapağı sadəcə illik bir nəşr olmamağına yanaşı, gələcək qlobal proseslərin simvolik xəritəsini təqdim edir. Qapağın mərkəzində yerləşən böyük tort və üzərindəki 250 rəqəmi Birləşmiş Ştatların 2026-cı ildəki 250 illiyini simvollaşdırır. Lakin bu element yalnız bayram və yubiley mənasını daşımır. Eyni zamanda qlobal güc balansının geosiyasi qarşılıqlı əlaqələrini dərin analizini təqdim edir. Tortun ətrafında yerləşdirilmiş dünya liderlərinin Donald Trump, Xi Jinping, Vladimir Putin, Volodymyr Zelenski və Benyamin Netanyahu fiqurları 2026-cı ildə qlobal güc mərkəzində qeyri-müəyyənliyin və strateji qarşıdurmaların artacağına işarə edir. Qapağın digər diqqət çəkən elementləri hərbi və texnoloji simvollardır. Tanklar, raketlər və dronlar güc mübarizəsinin davam edəcəyini göstərir. Eyni zamanda robotlar, çiplər və süni zəka simvolları texnologiyanın iqtisadi və sosial sahədəki təsirinin dərinləşəcəyini vurğulayır. Kosmik elementlərin, peykilərin və kosmik gəmilərin olması isə gələcəkdə kosmik və kiber münaqişələrin daha da aktuallaşacağını göstərir. Texnologiya və güc balansının sosial həyatla qarşılıqlı əlaqəsi qapaqda tibbi simvollarla ifadə olunub. Şprislər, dərmanlar və tibbi preparatlar, xüsusilə GLP-1 tipli zəifləmə dərmanları və gen terapiyası 2026-cı ildə tibbi inqilabın genişlənəcəyinə işarə edir. Bu inkişaf yalnız sağlamlıq sahəsini deyil, həm də iqtisadi və sosial imkanları bölüşdürülməsini formalaşdıracaq. İqlim və enerji məsələləri də qapaqda mühüm yer tutur. Qlobal enerji və iqlim elementləri 2026-cı ildə iqlim böhranının davam edəcəyini göstərir. Xüsusilə Cənub yarımkürəsi ölkələri iqlim texnologiyaları və yenilənə bilən enerji sahəsində daha sürətlə irəliyə bilər ki, bu da qlobal enerji balansında dəyişiklik yaradacaq. Eyni zamanda Avropa üçün iqtisadi və sosial təzyiqin artması gözlənilir. Qlobal güc strukturlarının formalaşması Birləşmiş Ştatlar, Çin və Rusiya arasında yeni bir üçbucaq yaradır. Bu köhnə müttəfiqliklərin yenidən formalaşması və regional balansın dəyişməsi deməkdir. Maliyyə sahəsində yüksək dövlət borcları, faiz artımları və bazarların həssaslığı yeni böhran riskləri artırır. Siyasət, texnologiya, enerji və iqtisadiyyat bir-birinə bağlı şəkildə dəyişir və qarşılıqlı təsir göstərir. Sosial sahədə də bu dəyişikliklər özünü göstərəcək. Texnologiya, tibbi inkişaflar və enerji resurslarının idarəsi cəmiyyətin hər təbəqəsinə təsir edəcək. Qapağın mesajı açıqdır. Zaman azalır, seçimlər daralır. 2026-cı il strateji dönüş ili olaraq qlobal liderlərin və dövlətlərin qəbul edəcəyi qərarları önə çıxarır. Media və ictimai rezonans da bu qapağın simvolikasını təsdiqləyir. Rusiya və Türkiyə mediasında qapaq sistemlərin yenidən yazılması kimi şərh olunur. Bəziləri isə bunu gizli mesaj kimi qiymətləndirir, lakin əsas anlayış dəyişməz qalır. Gələcəkdə güc, texnologiya və sağlamlıq sahələri bir-birinə bağlı şəkildə inkişaf edəcək və qlobal siyasət ilə iqtisadi sahələri formalaşdıracaq. Nəticə olaraq ekonomistin 2026 qapağı bir növ gələcək xəritəsidir. Tort, liderlər, robotlar, dərmanlar və kosmik simvollar gələcəyin formalaşması üçün xəbərdarlıqdır. Görünür 2026-cı il yalnız bir il deyil, həm də qlobal qərarların və strateji seçimlərin kritik dönüş nöqtəsini ifadə edəcək.